Azərbaycan suverenliyin bərpa etdikdən sonra, bu torpaqları işğaldan azad etdikdən sonra ilk seçkilərdir ki, biz burada keçirəcəyik və Azərbaycan bütün ərazi bütövlüyü ilə bu seçkilərdə iştirak edəcək. Bu çox qürur vericidir. Bu tarixi anlarda iştirak etmək, bunun şahidi olmaq çox qürur vericidir. Bəli, təbii ki, öz ailəmlə, ailə üzvlərimlə ümumiyyətlə bütün seçkilərdə aktiv iştirak etmişik, aktiv iştirakçı olmuşuq və inşallah bu seçkilərdə də öz ailə üzvlərimizlə bu tarixi anın bir parçası olmağa yəni can atacağıq. Çox xoşbəxtəm ki, bu tarixin şahidiyəm mən.